Herkese salam, kanalımıza ve yeni videomuza hoş geldiniz. Aparıcı Vüsale Əlizadə yine mətbəxdə gözəlliklər yaradıb həmin anları sizlərə təqdim edirik. Dadadam. Dilek şoktadır ki heç nə qalmayıb. Buxaranıb yoxa çıxıb. Göyərtib belədir qızım. Artıq götürüb. Qatığı əlavə edə bilərsiniz içinə soyandan sonra və yaxud da elə bilər üzərinə də qatıq səpib yeyə bilərsiniz. Küncükdən də qəşəngdir. Üzərinə biz küncük də əlavə edirik. Çox dadlı olur. Bax belə hazırdır. Üstünə küncüt əlavə etdim. Yanına da qatıq. Dilək xanım belə yeyəcək, belə sevir. Nuş olsun aşkım. Buyur. Qəşəng bir qazanda borşumuz var. Tikətlərlə belə. Qəşəng. Dilek çəkin borş. Hə, nə var? Bir. Qap gətir aşkım. Hə, göbələk haqqında deyirdim sizə. Mən göbələyi yumuram. Çalışıram ki, marketdə alanda təmiz göbələk alım. Siz də baxın, çirkli, palçıqlı, vaxtı biraz 1-3 gün, 5 gün keçmiş də olsa almayın göbələyi. Yəni keçmiş deyəndə bitmə tarixinə az qalmış göbələyi almayın. Çünki o zaten qaralacaq bişəndə. Çalışıram təzə göbələk alım və göbələyi yumuram. Çünki göbələk süngər effekti daşıyan bir tərəvəzdir. Yəni bildiyiniz qupqadır. Nə qədər yussaz o suyu özünə çəkəcək. Nə qədər sıxsaz da onun vitaminləri bütün içində nə xeyirli var idi, hamısı gedəcək. Ona görə təmiz göbələyi alıb əlcəklə yanıma yaş dəsmal qoyub, onu qulpundan tutub, sadəcə elə səliqəli soyuram ki, üstünə dəyməyim. Və ondan sonra qulpu çıxarıram və qulpları istifadə etmirəm. Çox adam qulpları da istifadə edir, onu da qənimət bilirlər, amma etmirəm. Bax belə. Bir də uşaqlara burger hazırlayıram. Bu əti, burger ətini hazırlayıb dondurucuya qoyanda bölüşmüşdüm sizinlə. Qızların çoxu demişdi ki, Sayxan bişirəndə bizimlə də bölüşün. Bax belə aralarına da kalka kağız kəsib qoymuşdum. İndi airfryerdə bişirəcəm həmin ətləri. Hazırlayacağıq burgerləri. Biraz dərəcəni alıram. Neçə dəqiqə? 10 olsun, amma bizim dərəcədən alım. Dərəcə son mu? Yox, ətdə 240-dan aşağı vermiş. Amma nəzarət eləyəcəm, arada saxlayıb, gəlib baxacam ki, çünki yanmasın. Steak ət bu şeydir, dərəcəsidir. Ona görə. Biraz yenimiz hazırdır. İsti-isti servis etmirik. Biraz soyandan sonra servis edəcəm. Qonaq. Belə homemade burgerlər harda görmüş? Hələ buna bax. Что за Julien? Gedin, Dilek sizə gətirir. İndi bir dəfədən tapın görək mən kimə qonaq gəlmişəm. Kim bütün günü iş güclə belə piş-düş eləyir. Вот так. Hələ başqa şeyləri göstərmirəm. Şərsiz.